Özü gicliyə qoyma. Atamın oğlu döyülən burundan tökməsən bunları. Yaxşısı budur, qulaq as mənə. Daha lab zəhləmi tökmüşsün. Səni rədd eləmək üçün. Bax, kifayət qədər materialımız da var. Uluran əhvalatına görə də 11 sutkon var, lap arxayın ola bilərsən. Ha, burada az yığmış əlinizdən ki, indi də gedib Lorana dadanmışsınız. Ağa, bu boyda şəhər azlıq edirsən, hə? Heç olmasa atoğun adından utan. Baba, atamla işin olmasın. Bir de sənin nə ixtiyarın var ki, məni heç nə istə tutmasan, hə? Axı, mən nə eləmişəm, nə eləmişəm? Qışqırma. 15 sutka yatarsan, onda bilərsən, eləmişsən. Özün də boğazı yırtma. Boğaz mənim də özüm bilərəm. Axı, mən nə eləmişəm, nə eləmişəm? Birincisi, səni heyvanxanadan qovandan sonra harda işləyirsən? Ey, işləyirəm. Bu da mənim sprafkam, buyur. Bax, bax. Keç yerə. Baş. Gözüm üstə. Bax, bax, bax. Xahiş edirəm, mən öləm oldu, mən öləm oldu. Oxu, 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 oxu. Yaxşı, tutaq ki, belədir. Özü kapara bilmirsən. Bax, bunu əvvəl-axır sənə başa salacağım. Yox, başa salacağım. Yox, indiyə görüm, sənin nə ixtiyarın var ki, məni tutub getirmişsən bura, hə? Didə, didə. Bura bax, məni özümdən çıxartma. Göstərərəm sənə ixtiyarımı. Yığmışsınız məni boğaza. Dünən səpər əlini öldürüblər, mən düşmüşəm işə. Mən töhmət almışam. Bunun mənə nə daxlı var, hə? Amını yerinə gələ gələ, mən cavab verəm. Lazım gəlsə cavab verərsən, lapoyana gedərsən. Dünən də Lorandan ərz almışam. Nə ərzi, nə ərzi? Bunu mu ərziyə? Nişanlı adamam, sən də məni günahkar kimi tutub salmışsan bura. Kimsi çayın ərzində üç dəfə gəlib Lorana, girib çayxanaya, rayon mərkəzində ağzından gələni deyib cəmaata. Yaxşı, bunun üçün mən deyilim, hə? Mən deyilim, qardaşım, mən deyilim. Bura bax, bu ya sənsən ya da sənin dostlarından biri. Düdük. Nə yazırsan? 15 sutka yazıram, sənin üçün. Niyə görə, hə? Elə ona görə, Lorana görə. Vicdanın olsa da, vicdanın olsun. Heç nəsində tutub gətirmişsən məni bura, indi də boynuma iş qoysan, hə? Yaxşı, de görüm kim gedmiş Lorana? Nə bilim? Deməli, sən özün gedmişsən Lorana. Vəssalam, elə belə də yazarıq. Mən öləm onda, sən mənim canım. Başla.